Budapest burada. 2014 yılda rahmet. Ölmüş yapardım. Ya siz ölmüşsünüz 2014 yılda. Budapest burada. Buyurun. Şabanova Humara. Özet kızı. Şabanova Humara. Özet kızı 2020-2014 yılında. Bunların torpağı ayrıldı bizim. Ürək çatışmamazlığı Bakı. Xahiş edirəm mən Mehriban xanımla. Mən də Mehriban xanımla xahiş edirəm. Xahiş edirəm. Mənim bu işimə əncam çəkir. 91 yaşım var oğlum. Yetimdar olmuşam. Ya yetimdar olmuşam. Mən 36 yaşından yetimdar olmuşam. Xahiş edirəm bir ana kimi Mehribanla. Hələ bir sıxısındır. Mənim bu işimə əncam çəksin. Bakı şəhəri, Xəzər rayonu Türkan qəsəbəsi sakinləri baş prokurorluq önündə etiraz edərək şikayət ərizələrini həm prokurorluq əməkdaşlarına, həm də media nümayəndələrinə təqdim ediblər. Məsələ isə çox absurd olsa da, həm də cinayət tərkiblidir. Gördüyünüz bu ahal insanların adını olan torpaq sahələrini yerli bələdiyyə sədri onların adına saxta ölüm arayışı çıxararaq satıb. Ətraflı isə kağız üzərində ölü, əslində isə sağ olan vətəndaşlarımızdan eşidək. Buyurun, nə idi probleminiz? Problemim oğlum, mən sağalı olam. Yerli təşkilatımız Xəzər rayonunun Türkan qəsəbəsində yaşayır. Mənim torpağım olub. Mən sağalı olam, həmin torpağımı zəbt edirəm. Kim edirsə? Yerli təşkilat elərdə. Adı nədir təşkilatın? Çox bir təşkilat. Adı deyim sənə. Ya, yox, Sedrin adınıdır. Kənsəvət. Bələdiyyələrdir. Həcir Rahil. Hə, kənsəvət. Həcir Rahil əli ilə olub. Çingiz adlı oğlan olub. Bilmirəm, nə işləyir orada onları bilmirəm. Gedmişdim ki, oğlumun adına keçirdim. Yaşım keçirdim. Dedim, gedim torpaq sahəsində keçirdim oğlumun adını. Getdim oğlum, getdim gördüm ki, getdim bələdiyyədən dokument düzəldi. Getdik gördük burada ki, torpaq sahəsini zəbt eləyiblər, satıblar. Deməli, daşqın olub birinin də adı. Bilmirəm. Nə qədər ərazidir? Bax, bir dəqiqə. Nə qədər ərazidir? Sənədi göstərin. Sənə ölüm kağızı veriblər mənim. Sizin o torpaq sahəsi sizin adınıza rəsmi olaraq sizin adınıza. Ha, mənim yoldaşımın adını olub. Bu öləndən sonra keçib mənim adıma. Keçib sizin adına. Mən də istəyirdim qocalmışam böyük oğlum adına keçirdim. Getdim gördüm kağızı. Budapest burada. 2014 yılda rəhmət. Ölmüş yapardım. Ya siz ölmüşsünüz 2014 yılda. Budapest burada. Buyurun. Şabanova Humara. Özet kızı. Şabanova Humara. Özet kızı 2020-2014 yılda. Bunların torpağı ayrıldı bizim. Ürək çatışmamazlığı Bakı. Xahiş edirəm mən Mehriban xanımla. Mən də Mehriban xanımla xahiş edirəm. Xahiş edirəm. 91 yaşım var oğlum. Yetimdar olmuşam. Ya yetimdar olmuşam. Mən 36 yaşından yetimdar olmuşam. Xahiş edirəm bir ana kimi Mehribanla. Hələ bir sıxısındır. Mənim bu işimə əncam çəksin. Bu işimi yola salsın. Bu kağızlarımı mənim dokumentlərimi versin. Mənim ölüm kim eləyib? Sizdə də eyni adamdır. İkimizdə də eyni problem. Türkan ölmüşəm beqəm mən ki. Türkan qəsəbəsi. Neçə sot torpağınız var idi 25 sotuq. 25 sizin bizim öz adınız aydı həmən torpaqda. Mənim əri qaynatan verib bizə. Aha. 4 qardaşlığa bölüb 4 dənə oğluna bölüb. Aha. 4 qardaşa. Yoldaşım bölüb 66-da. Aha. Mənim 96 yaşım vardı. Qalın mənə. Mən de indi növəm var. Böyük oğlum da rəhmətə gedib. Onun bir oğlu var. 5 tane uşağı var, 4 kızı var, bir oğlan. Böyük uşağı 13 yaşındadır. Gözden eridir. İndi hemen torpaq sahəsini kim satıbdı? Ne bileyim kim satıb aşağı? Kəsəbə satacaklar. Kəndi. Bəs kime satılıbdı? Ha? Ne bileyim kime satılıbdı? Çintizad olubdu şu artık. Hasar gedir, hasar çəkir. Haçanla olubdu. Yerinde ne tikilibdi hemen torpaq sahəsini? Haydi gəliyirdi deyirdi mənə ki, istəyirəm satım. Bəlkə mən razılıq verəcəkdim ona. Rəqəm razı olacaqdım. Gəlib deyəkdim, mənim ki, satıram. Nə vaxt baş verib bu hadisə? Bu hadisə, mən nə bilim, mən kəsə bilmişəm ki, ölmüşəm. Ölü də dedilər. Bəs indi baş prokurorluqda kimdən görüş tələb edirsiniz? Kimi görmək istəyirsiniz? Burada kimdən görüşmək istəyirsiniz? Bura nə? Mehriban xanımı. Mən indi bilmirəm, içəridə tanımıram, vallahi kimi ilə görüşəcəm. Bunu yazan olur da, bunu piçət vuran olur da.
kim piçet vurup, kim yazırıp, ne bileyim kim yazırıp, kim piçet vurup. Hemen torpaq sahəsinə saxta sənəd hazırlanırsaq orada yəqin ki saxta sənədlər hazırlanaraq. Deməli bax mən deyəcəm qızım sənə. Çəkirəm. Buyurun. Çək məni. Mən 1909-cu ildə yoldaşım rəhmətə gedib. 10-cu ildə dokumentlərini bağladım. Neçənci ildə rəhmətə gedib? 2009-da. Sonra 2010-cu ildə mən dokumentləri bağladım. Torpaq sahəsinin dokumentlər verdim böyük oğluma. Dedim öydü də mən qocayam bir adam gələr götür. Dedim apar qoy oğlum öyümüzə. Haça hələ biraz cavanam, qoy yaşım biraz artsın, gedərik bir gün, keçirdərəm sənin ad var. Pis söz deməmişəm ki, qabaq 3 gün, 4 gün ondan qabaq getdik, Latarusa. Bir gün getdik, qabul elədilər bizi öz deməli, rayonumuzun Latarusunda. Qabul elədilər bizi necə lazımdır, hörmətlə, üzətlə. Deməli, 3 dənə mənim qabağıma kağız qoydular, mən bu 3 dənəni mən bu əlifbanı bilmirəm, bu tez işləri. Mənə qədim əlifbanı. Hərəsindən iki yerə qol çəkdim. Dedi, gedin. Oğluma dedi ya. Dedi, gedin. Bəs oğlunuz o sənədlərə baxmadı qol çəkəndə? Çək, baxdı. Bunlar o sənədlə görə. Bunlar hələ belə gəlincək adına çalın. Bilmirəm nə var. Dedi ki, sabah neçə dənə uşaqdır, soruşduğuna. Dedi ki, iki də bacım var. Bir də yəni mənlə boşa qardaşım var. Dedi, sabah onları da götür, gəl mənim yanıma. Səhər götürdük, getdik, bir də gördük, gəldilər ki, bağı satıblar. İndi sizi burada qəbul edirlər. Sizi burada qəbul edirlər, kim qəbul edirlər? Canımdan. Siz kim idiniz? Vətəndaşı qəbul edirsiniz? Hara müraciət edəmişsiniz? Yox, ilki siz yaşadığınız ərazinizdə hüquq mühafizə orqanlarına müraciət edəmişsiniz. Hansı ərazidə yaşayırsınız? Pazar var. Bəli. Pazar rayonu. Pazar rayon prokurorluğuna, polis idarəsinə müraciət edin. Pazar rayonu. Yox, sizin istəkdən asılı deyil. İnsan yaşasın. Siz müraciət eləməmişsiniz axı. Müraciət eləməmişsiniz. Mən də bu inanç. Önü danışar bəqəm ki, önü danışar bəqəm ki, hələ müraciət olunmur. Hüquq mühafizə orqanlarına. Hansı probleminiz var, onunla müraciət olunmur. Önü danışar bəqəm. Kurban olayım sana. Buyurun. Ölü yaşar dedim ki. Yaşı buraya ölü. Ana başa düştüm. Onlar araştırılmalıdır. Vatandaşlar müracaat edilir. Resmi müracaat edilir. Müracaat olunmuyor. Oyun araştırılsın. Araştırmaya da başbakanlar. Müracaatı buradadır. Bəli, müracaatı buradadır. Baxın. Bir müracaat eləmişik. Aidiyyəti üzrə hüquq mühafizə orqanlarına müraciət olunmalıdır. Eləmişsiniz. Müraciət olunmalıdır. Deyin də sözünüzü deyin. Olmuyor. Mən soruşdum, dedilər o etməmişik. Birinci müraciətdir. Baş prokuroruna gətirilmək. Ərazidə yaşadığı üzrə hüquq mühafizə orqanlarına müraciət edin. Siz deyin də. Buyurun. Oğlum, sənə fələr götür gəlmişik. Baş üstə. Sizinlə ola bilməz ki, ora müraciət edin, birbaşa bura müraciət edin. Dadıma çat, dadıma çat. Allah da sənə dadıma çatsın. 31 yaşım var, yaşıma çatasa. Ancaq bu şəhərdə xoş gün xoş saldırır. Baş üstə, ana baş üstə. Qazanız qəbul olunur. Aidiyyət üzrə təhvil olunub, öyrəniləcək, müvafiq tapşırıq veriləcək və rəsmi surətdə nəticəsi və ərzəzimizin harada araşdırılacağı barədə sizə məlumat veriləcək. Bir dənə də mən deyim. Xəzər rayonunu istəmirəm baxsın. Çünki o mənim kəndimin adamları ilə əlbirdir. Bunlar eləyirlər, düzəldirlər bu işləri. Saxta dokument düzəldirlər, torpaqlarımızı satırlar. Qanunun bütün tələbləri əməl olunmaqla müvafiq tədbir görüləcək. Həm araşdırmanın harada aparılması barədə, həm də araşdırmanın nəticəsi barədə sizə rəsmi məlumat veriləcək. Ərzənizi qəbul edirəm, qeydiyyatı almışsınız. Allah sənə can sağlıq. Buyurun. Ömrünüz uzun ərəsə. Sağ olun, sağ olun. Dünyada uzunca durursa. Sağ olun. Dünyada deyilib çək. Sağ olun, sağ olun. Ağbilçək adamdır. Sağ olun, sağ olun. Sağ olun. İndi siz baxarsınız, düzəldərsiniz bizim üçün. Düzəlmədik çağrımız, bilmirik hara qalır. Mehriban xanıma gedir. Yaşıma çəpsən, 91 yaşım var. Ancaq xoş gün, xoş sağlayın qədər. Bütün ana tədbir görüləcək. Bütün qanunun aliliyi təmin olunacaq. Dünya durduqca durasaq. Ömrünü uzun alın. Çox sağ olun, təşəkkür edirəm. Neynim çəkməyəcəm, neynim çəkməyəcəm. Dünyanın neynim çəkməyəcəm. Sağ olun, sağ olun.